Burası sizin zanlarınız, hayırlı olsun. Bura bir otağı. Kaça daha boyunca? Ha? Bura nasıl oluyor? Ya, ya, böyle. Böyle. Oy. Burada otak var mağaz. Bir otak da burada. Bu kuma mebeli. Baxçanızı görürsünüz, burada qəşə aqarojik, qəşə güllər, zadlar əkirlər. Qəşə pisik qəşinin. Burada hamam, qəşə səliqəli, geniş, super səviyyədə. Burada tuvalet. Burada Həsən bir yerini göstərir. Burada Həsən sizin eviniz belə qalxı, yəqin inşallah buranı da düzəldirlər. Bu da sizin balkon, qəşə taxtayı gəlir, laklanmış. Bu belə, bu da Laçı şəhəri, atam da orada durub, şeylə, köçəri ilə.